deydiniz ki, bura məhkəməyə gedir. Yəni, nə dərəcədə doğrudur vətəndaş? Məhkəməyə gəlmiş, oradan ola bilsin, ay xanım, ola bilsin, oradan evinə bura. Gəlməyib nədir, öz başıma deyirsiniz, məhkəməyə gəlmiş. Polisdən sizə verə bilir, bəlkə məhkəmə, məhkəməyə də gəlir. Olmaz ki belə, yəni evə buraxır. Vətəndaşı yoxdur. Hayır, hayır, şimdi evə buraxırsanız, ani momentdə zəng gəlib məlumat verə bilməm, buraxırsanız. Yəni, liderdir. Buraxın, nə deyirlər? Deyirlər, Arda da Ümumiyyətlə, əməliyyatın səbəbi nə idi? Əli bəy nəyə görə həbs elədiniz? Qərargahı niyə basqın elədiniz? Siz də o əməliyyatda iştirak edəmişsiniz. Siz də o əməliyyatda iştirak edəmişsiniz. Səbəbin deyin də. Aksiya deyildi, qərargah deyildi. Zaldan keçirilən bir maraq. Tədbir. Sivil şəkildə keçirilən toplantıya müdaxilə olunur polis tərəfindən. İnanmıram, elə aksiya ilə marafonu da bilmirlər nədir. Siz bu məsuliyyətini götürürsünüz əmisən? Bəli, mən deyirəm, bir dəqiqədə polis tərəfində yoxdur. Niyə məsuliyyətini götürürsünüz? Bir dəqiqədə polis tərəfində yoxdur. Bayaq deyirdiniz, amma məhkəmədə deyil. Oradan çıxıb, burada gəlməyib, yəni soçuq. Bunun məsuliyyətini kim daşıyır? Evinə gedir. Yox, bunu siz məlumat versin. Gəlin bura da, bu. Polislər ərazini nəzarətə götürüb. Müxtəlif məlumatlar. Biri deyirmiş qapıdan keçmir, bu deyir gəldi bura gedir. Əməliyyata Binəqədi polis idarəsinin rəisi rəhbərliyə eləyirdi. Birbaşa oradaydı, yəni bəli. Səlim Müslümov. Yox, yox, sonra bölmə rəisi. Beşin rəisini deyirəm mən, Səlim Müslümov. Mən şöbə birbaşa idarənin, Binəqədi polis idarəsinin rəisi rəhbərliyəm. Onu tanımlar. Alo. Bəli, buyurun. Oktay bəy, nə baş verdi, necə baş verdi, nə deyə bilərsiniz? Yəni gördüyünüz kimi bu günləri biz repressiyalar və işgəncəyə nəqam olaraq qanunsuz cərimələnmiş şəxslərlə bağlı həmrəliyi marafonu keçirdik. Polis Müsavat Partisinin qərargahına daxil olaraq deməli marafonu dayandırdı və insanların zorla həmin binadan çıxarılmasını təşkil etdi və biz qarşıdurmaya getməmək üçün binadan çıxdıq. Eyni zamanda bir səs çəkici sədri Əli Kərim də həbs olunub. Hal-hazırda biz Binəqədi rayon məhkəməsinin qarşısındayıq və bildirilir ki, Əli bəy nə məhkəmədədir, nə də polis idarəsindədir. Yeri qeyri naməlumdur və hal-hazırda biz bu işlə məşğul olduq. Bugün sadəcə Müsavat Partiyasının qərargahında dayanmışdıq. Yəni orada marafon keçirilirdi, cərimələrin ödənilməsi ilə bağlı, aksiyada iştirak edib cərimələnən şəxslərə kömək eləmək ilə bağlı. Bir də biz onda eşitdik ki, Əli Bəy çıxan dedilər, Əli Kərim həbs olunub. Çıxan ki, mənə apardılar, mənə də götürdülər. Sonra Əli Bəyin axranası Ruslan Əmirov götürdülər. Çox sərt şəkildə, çox belə elə bil ki, düşmən ocağına basqın ediblər. Yenə qolunu yaraladılar. Elə bil, imanım ondan ötürü maaş alırlar buna. Bizə demədilər, bizə hara aparırlar. Yolda bizə elə son da danışırlar. Bana əməkdaşlarım biri oradadır, yayımın əvvəlində çəkdim o adamı. Hansı ki, səhərdən gah deyir Binəqədidən Əli Bəy, gah deyir Məkkəmədədir, gah deyir oradadır. Yəni, bizə dəqiq məlumat verilmir, biz bilmirik. Mən də polis maşının içindən canlı yayın çəkdiyim üçün mənə bıraxası oldular, amma indi heç bir məlumatımız yoxdur. Saxlanılanlar haradadır? Polislər insanlara arasında uzaqlaşdırır. Parkda da qoymayacaq olaraq. Nəsə bir məlumat var mı? Vəkil nəsə deyir mi? Nəsə məlumat var? Çox təəssüf ki, heç bir məlumat yoxdur və heç bir əsas olmadan, heç bir izahat verilmədən Əli Kərimdə bugün həbs olunubdur. Onun hara aparıldığı ilə bağlı
heç bir məlumat verilmir. Sadəcə olaraq yəni açıq şəkildə oğurlanıb demək olar ki, hər kəndinə. Və biz indi məhkəmənin qabağında gördüyünüz kimi toplaşırıq. Ancaq imkan verilmirlər ki, məhkəmənin də qabağında toplaşaq. Və prosesi izləyirik görək nə olacaq. Ona da uyğun reaksiya olacaq. Necə? Hə. Çox sağ ol. Necə? Biz məhkəmə tərəfə keçmişik, sən də gəl. Məhkəmənin qabağında gəl. Nə xəbər var? Sən də mənə parkda da dayanmağa icazə vermirlər. Park oturmaq üçündür. Parkda nə edirlər ki? Ayrə. Yaşıllığı təfəlləm. Yəni bu gün bildiyiniz kimi Müsavat partiyasının qərargahında repressiyalar və işgəncələr komitəsinin təşkilatından bir marafon keçirilirdi. Marafonlar həm rəyi marafonuydu. Məqsədimiz müxtəlif aksiyalarda, hətta anım tədbirlərində belə qeyri-qanuni olaraq məhkəmələr vasitəsindən cərimələnən ictimai-siyasi fəallara ianə toplamaq məqsədindən idi. Biz saat 12-də tədbirə başladıq, tədbir yaxşı gedirdi, insanların reaksiyası yaxşı idi. Hər kəs gəlib yardımını eləyir. Əlimizdə tədbirdə iştirak elədi və əlimizdən rəisinin rəhbərliyi elədiyi əməliyyat nəticəsində həbs olundu. Hara aparılmaq barədə məlumatınız olar. Bizi Parkda dayanmağa nəyə görə icazə verilmir? İndi hara qədər gedəcək? Biz məhkəmənin qabağında dururuq. Yaxşı, idarədən 200 metr. Hər bir ərazi bizim bir dövlət idarəsi. 2 kilometrdir oradan bura. Siz qanun qoruyucusunuz, bizim qanunlarımız. Amma hamı şey. İdarə başı olar. Elə olmaz. Bir dəqiqə. Siz qanunu qorumalı halda siz qanunu pozursunuz. Biz deyirsiniz ki, orada qalmayıb qalmadı. Gəlmişik parka, parkdan da deyirsiniz ki, çıxın gedin. De hara gedin? Olmaz. Biz bu ölkə dövlətə xidmət eləməlisiniz, hökumətə. Yox, mən bir söz deyirəm. Sən də Azərbaycan vətəndaşısan. Biz maneçilik eləmirik. Biz gəlmişik burada qalmaq ki, görə bilirsiniz. Biz qanun pozmuruq. Bu xalqın bizlə ikinci qardaşlar olduğunu deyən adamam. Polisə qarşı hər gün nifrəti ittiham edən adamam. Özünüz yaradırsınız bu şəraiti. Cəmatı niyə itəliyik? Dövlət qulluqçusu.
Xahiş edirik. Eynədiz gəldik. Mən baxım 2 kilo verir sizə. Xahiş edirik. Qardaş, siz dövlət qulluqsunuz. Dövlət də bizik. Siz dövlət qapıyı yoxa hakimiyyəti müdafiə edirsiniz. Dövlət deyibiz bizik. Siz qanunu qorumuşsunuz. Qanunu qorumuşsunuz. Bizim partiyalarımız. Siyasətə qarışdırma. Xahiş edirik. Sən başqa şey axtarsan. Get işinlə məşğul ol. Olmaz deməli olmaz. Qanuna tabi ol. Buyurun. Hayır o qanunu. Mən sən deyirəm o qanunu. O qanunda hansı qanun? Ora yumuşmaq olmaz. Məhkəmənin işinə maneçə gəlməsin olmaz. Parkda yanmaq olmaz. Hazır. Dur parkda. Ora yol deyə camatın yolu. Deyərək qabağa gəl. Ətraf park arası. Gətir parka. Onu gözləyənməsən bu da məhkəmənin qabağında onu qərar. İdarənin qarşısı asfaltlı parkdan o tərəfədir. Biz durmuşuq da parkda. Deyirsiz ki burdan da çıxıb gedin. Məhkəmənin qabağında. Heç bir qanunda elə bir şey yoxdur. Məhkəmənin qabağında yanmaq olmaz. Məhkəmə parlamentin qabağında xarici ölkənin məhkəmə qabağında yanmaq bu çata verilmir. O da məhkəmənin qabağında. O da parlamentin qabağında. Bütün qadrlar bizdə var, kim çağırış edib? Sizin bəy yoldaşlar hansı çağırır? Nə çağırış edib də? Çağırmıram, bəy, kimi çağırır? Xahiş edirəm, biraz artıqda fikir verin. Sizə problem lazımdır, bizə lazım deyil. Gedin. Problem yoxdur. Tərk edin, problemdən qaçırıq. Qardaş, qaqlaşsın da. Tərk edin, qaqlaşsın. Heç kim yoxdur burada. Damatın yolunu bağlamamış. Tərbiyəsiz ehtiyac yoxdur. Damat əlini nə alın? Yavaş! Polis əməkdaşının hərəkətini təhkil edilməyinə bax. Polis əməkdaşının təhkil edilməyinə bax. Bu dərəcədə haqsızlıq olmaz insanları. Konkret insanları əzirlər, tapdalırlar. Belə olmaz. Taksiyada gəldik də hara gedirik? Tərbiyəsiz dənizləmə qoy. Daha ne verim? Şimdi başka bir şey. Daha ne verim? Demirler yiyorlar. Valla canlar usta sürüyor. O kazan yine burada. Adama bir daha polis sürüyor. Bu dakika yüzlerle adam istiyor. Burada heç kimi yığmaq lazım deyil. Bax deyirəm. Biz burada yığmırıq. Qeyri-qanuni toplantı ilə bağlı biz tədbirlər görəcəyik. Biz nə toplantı keçirəcəyik? Siz vaxta çağırış edirsiniz burada. Biz çağırış edirik. Gəl filan məhkəmənin qabağına. O deyir orada. Nəyib istəyirsiniz? Cəmaatı yığırsınız. Qeyri-qanuni baxın. Bir nəfər, iki nəfər kim lazımdır? Bir dəqiqə sakit. Sonra şərait yaradarıq. Keçsin söz. Amma bir cəmaatı əlində telefon. Mənim nəyimi çəkirsən ki? Reklam edirsən. Şərait yazdı Fatih əfəndinin yeri. Tanıdıram sizi. Tanıdıram sizi xalqa. Nə lazımdır o tağ? Mən dövlətin xidmətindəyəm. Onu göstərəm mən. Siz dövlətin xidmət edəsiniz. Siz dövlətin xidmət edəsiniz. Vatandaşın xidmət edəsiniz. Bunların öyüsənsə, ha? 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 Siz xahiş edirik, bir çay gətirin, dayanın. Saç, çıxın, biraz çəkin. Xahiş edirik, da sakit olun. Sakin, oldu, sakin. Biraz arxa tərəfə çəkin, biz dəqiqləşəm. Kimlər bizə də gəlin belə, buranın kənarda qoy, geçinlər məsələn gedir. Valla. Məncə öldürün ev bizi, belə olmayacaq. Baba. Ayağından az. Hey,
Düz deyil. Sən bu bayrağı dəyişsinlər, o bayrağı dəyişsinlər. Bu bayrağı seçmək. Üç nəfər gedib. İki dərbəyə də sürəcək. Yoldan çıxın, qoy camaq keçsin, nə tərisən, səsir. Keç, xayş edirəm, keç oyana yoldan. Xayş edirəm, keçsin qırağa. Keçsin qırağa, dağılışın üstü gəlin. Ara dağılışa. Ara dağılışa, dağılışmırıq. Keç qırağa zəhmət olmasın. Keçdi, də keçdi. Keçsin qırağa. Gəlin, gəlin, görə indi nə bəhanə. Ulanın eşleşdi, vətən yetirməni çəkməcə, oturub çəkisi elə bir qanundan danışdırıb. Çəkməyə hüququ var, haqqı da var. O jümələr hazır bilirdin, yetək kimi içindən sənə tanıda göstərmiş. O jümləri kimi sənə tanıda göstərdi, jümləri tanıtmalıdır. Mən də vətəndaşam, mən də narazılıq eləm ki, məni tutatma parkdan. Parkdan qoyma mənə siz. Yəqin sizə deyən yoxdur, parkda durmuyor. Durmuşam, dur normal durun, zaman gedib gələ bilmirəm. Bayaqdan bəs mənə nə deyirsən, deyirsən parkdan çıxdı, nə deyirsən başqa? Siz öz hüququzu tələb eləyirlər, başqa insanların hüquqlarını tapdalıyırsınız. Sən mənim əzmimi yox, mən heç istəmirəm. Baş edəm danışanda qaydanı qoymuram. Biz durduğumuz yerdə gəldik idarənin qabağına. Tutursuz, döyürsüz ona gəldik də. Durduğumuz yerdə gəldik. Siz hansı qanunçuluqdan danışırsınız? Faktik olaraq bizim qanunlarımız pozulur. Danışanda sən danışmadın. Başa düşmədi. Elə. O nə deməkdir? O çox böyük şey deməkdir. Görürsünüz sizin yanınızda danışanı. Bayaqlarım sizin rəisiniz, bayaqlarınızın rəisiniz. Qadınlar özünüzü söyləyirsiniz. Bizim tərbiyəmiz var. Siz bizdən çoxsunuz bir dəqiqə. Siz bizdən çoxsunuz burada. Siz. Qeyrlər adı olsun, nə qorxusunuz ki? Dostlarınız dost tərbiyəsi. Nə narahat olun, nə qorxusunuz? Əşi tərbiyəni tərəzin gözünə qoşa. Zəhmət olmasa keç gəlməz. Ora girişmə. Tərəzin gözünə qoşa. Hələ rəsmi məlumat verilməyib. Rəsmi olaraq ki, bizim təşrif elədik ki, partiya sədrinin müavinləri Gözəl xanım, mən Nurəddin müəllim gedək rəsmi məlumat alaq ki, konkret olaraq hansı ittiham irəli sürülür, Əlkərimin nəyə görə həbs olunubdur, ümumiyyətlə bu proses axırı nə olacaq. Yəni bununla bağlı ən azı yetkili bir şəxs bizə bir açıqlama versin, aydınlaşma versin. İdarəli polis də bildirir ki, İçəridə məlumat gözləyirlər. Görək məlumat gələndən sonra yəqin ki, bir aydınlıq olacaq. Nələri harda olduğu deyilmir. İndi biz güman edirik ki, burada polis şöbəsindədir ya da məhkəmədədir. İndi ikisindən birindən yəqin ki, olacaqdır və konkret olaraq indi bizim də istəyimiz olur ki, biz görüşək, dəqiq bir məlumat alaq. Yəni bu təkcə bizim istəyimiz deyil, bütün cəmiyyət bunu gözləyir ki, Əli Kərimin taleyi ilə bağlı.